kərlənəndə mən müraciət edirdim baş prokurorluğa, baş prokuror DTX-ya müraciət edirdi, məktub ünvanlayırdı ki, Polad Aslanov barəsində həyat yoldaşı falan cür şikayət edib bizə araşdırın. Necə yəni şərliyən qurum budur, həbs eləyən qurum budur, bu qurum deyəcək ki, hə bağışlayın, mən səhv eləmişəm, Polad Aslanovun yoldaşına belə cavab verin. Yəni hamısı bir-birinin demək ayağını basmırlar, hamısı bir-birinin istədiyinə əməl edirlər. Həbsdə olan jurnalist Polad Aslanovun həyat yoldaşı Gülmir Aslanova Almaniyadan Azərbaycana deport edilən və Azərbaycanda həbs edilən siyasi mühacirlər Pünhan Kərimlinin atası Vahid Kərimov, həmçinin Samir Aşurovun həyat yoldaşı BMT-nin Bakı ofisi qarşısında etiraz aksiyası keçiriblər. Onlar ailə üzvlərinin siyasi fəaliyyətlərinə görə həbs olunduğunu bildirərək azadlıq tələb ediblər. Təfərrüatlar video reportajda. Yəni boynuna alsan, özün ki, bu narkotikə mənimdir. Biz səni işgəncə verməyəcəyik, seçim qoyublar. Ya da ki, işgəncə yolu ilə, nə yolu ilə olursa olsun, biz bu narkotikanı sənin boynuna qoyacaq. Və bu 4 nəfər işgəncələrə məruz qalmış, hal-hazırda da bunlar zindandadırlar, Şüvəlanda, 3 nömrəli təcridxanada və sonradan bu il 2022-ci ildə Ziya İbrahimli və Rəşad Ramazanov da eyni vaxtda, yəni bir bugün Ziya İbrahimlini gətirdilər, səhərci Rəşad Ramazanovu, onlara heç dacı saat da imkan vermədilər ki, azad kəssinlər. Elə aeroportda həbs elədilər. Biz bu siyasi məhbusların azad olunmasına tələb edirik. Bunların heç bir günahı yoxdur. Mənim oğlum şəxsən zəhmət olmasa yolu boşaldar. Mənim oğlum şəxsən narkotika tanımır. Mən hamısıyla razılaşıram. Mənim oğlumu qabağına gətirsinlər, düşsünlər narkotikanı. Əgər mənim oğlum doğrudan da bir narkotikanın adını düzgün desə, ya tələffüz eləsə, mən oğlumla imtina eləyərəm. Əgər ona 12 il, 10 il iş verəcəklərsə, mən ömürlük ona həbs istəyərəm. Mən bir atlı olaraq deyim. Mən özüm 12 dəfə əməliyyat olmuşam, anası ürək xəstədir, xəstəsidir, mənim oğlum ali təhsillidir, idmançıdır, biz cəmiyyətimizə, xalqımıza, dövlətimizə zəlayıq, saf uşaq böyütmüşü irinliklə, korunluqla, kasıbkarlıqla, nə üçün bu hakimiyyət nəzərdədir, mən prezidenti İlham Əliyev və vilayət Eyvazov nəzərdə tutmuram, onun sipariş verənlər kimsə ol. Bəlkə də heç İlham Əliyevin və vilayət Eyvazovun bu işdən xəbərləri yoxdur. Mən bu sözümlə onlara çatdırmaq istəyirəm ki, düzgün araşdırılsın. Həmin bu 6 nəfərin doğrudan da narkobarondursa, elə narkobaron kimdə onları həbs eləsinlər. Amma mən bilirəm ki, onların 6-sı da siyasi baxışlarına görə həbs olunublar və işgəncələrə məruz qalırlar. Hal-hazırda mənim oğlum 3 sali zindan, Şüvəlanda zindandadır, 20 nəfər bir kamerada yatır, hamısıdan narkotik istifadəçiləri və 10 dənə kravat veriblər. Əgər bunları həbs eləyiblərsə, heç olmasa həbsxanada onlara şərait versinlər, şəraitlərini düzəlsinlər, bütün yeməkləri, içməkləri, hər 10 gündən bir biz gedib uşağımızla görüşürük. Mənim uşağımı əvvəl həbs eləyəndə makar tipli silahadı ilə həbs eləyiblər, sonra baş narkotiklər mübarizə idarəsinə gedənə qədər əfsuslar olsun ki, o silah əriyib narkotikiyə çöyürülüb. Orada isə budur, mənim oğluma deyiblər, sən xalqlar dostluğunda qıza sataşmışsan, sonra isə sənə Əhmətlidə deyiblər ki, get kəndə Əhmətlidən, mal var, get o maldan götürcünə. Mənim isə oğlum heç demək olar kəndə Əhmətlini tanımır. Mən burdan çağırış eləyirəm ki, bizim uşaqları siyasi baxışlarına görə həbs eləyiblər, xaş eləyərdim. Ədalətli məhkəmə də yoxdur. Açıq Samir Əliyev məhkəməni açıq elan eləyir. Həbslər olsun ki, bir dənə valideyni, bir də ora Cavadovu buraxırlar. Mən dəfələrlə məhkəmə hüquq şurasına. Siz təqdim edin. Kimin valideyiniz? Kərimli Pünhanın atası Vahid Kərimov. Aqsaqqa, sözünü dedi, şifayət qədər. Çəkildi, efrə verildi. Məhkəmələrə ədalət. Keçin olaraq. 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 Keçin ola
Sabir Aşırov Gülü, yəni göyə tanımadığı bir şəxsi xəsarət yetirərək həbs olunub və əslində belə bir şey yoxdur. Yəni tədbir yeri buradır. Burdan qısa çəkilişi saxlayın. Onda çıxmayaq da bizə. Yox, çəkiliş eləyəm. Sabir Aşırov özü də baş prokurorluq qarşısında öz sözünü demişdi. Nə Sabir Aşırov cinayətkar deyil, nə narkobaron deyil. Sadəcə Sabir Aşırov siyasi baxışına görə. Yəni bunu hər kəs zəhmət olmasa yol hərəkət etməyə keçsin. Mən siyasi məhbuslara azadlıq istəyirəm. O cümlədən öz yoldaşıma da, yəni zəhmət olmasa keçsin. Necə deyim, vicdanlı şəkildə, yəni hər kəs bilir ki, bu tutulanlar hər kəs siyasi baxışına görə və şərlənməklə, bu siyasiləri səsin almaqla, susturmaqla heç bir şey əldə edə bilməyəcəklər. Əgər onların kini, nifrəti, yəni bir idisə beş olur, yəni onlar çıxacaqlar, kişi kimi çıxacaqlar, öz yenə də fəaliyyətlərini davam elətdirəcəklər. Aslanova Gülmira, jurnalist Polad Aslanovun həyat yoldaşı. Həyat yoldaşım Polad Aslanov artıq 3 ildir ki, jurnalist fəaliyyətinə görə şərlənərək dövlət təhlükəsizlik xidmətinin icrası ilə və ölkə prezidenti İlham Əliyevin sifarişi ilə həbs olunubdur və bütün yerli və beynəlxalq təşkilatlar mənim yoldaşımın azadlığını İlham Əliyevdən tələb ediblər. Onunla bağlı jurnalistlərin müdafiə komitəsi, Sərhədsiz Reportyorlar Təşkilatı, Human Rights Watch, Amnesty International, ABŞ Dövlət Departamentinin İnsan Haqları və Əmək Bürosunun birbaşa Polad Aslanovla bağlı bəyanatı var və mənim yoldaşımı İrana işləməkdə ittiham edirlər. Yəni, halbuki ABŞ İranla bilirsiniz ki, münasibətləri sıfırdan belə hətta aşağıdır deyə bilərəm. Yəni, necə olur ki, ABŞ mənim yoldaşımı müdafiə etsin, bir İranın agentini müdafiə etsin. Mənim yoldaşımın əməlində cinayətin tərkibi yoxdur, cinayət yoxdur. O jurnalist fəaliyyətinə görə şərlənərək 13 il müddətinə azadlıqdan məhrum olunubdur. 3 ildir bir saylı cəza çəkmə müəssisəsində saxlanılır və müəssisə daxilində belə ona hər an, hər dəqiqə hədə qorxu gəlirlər, təhdid olunur, vurulur. Hətta sonuncu dəfə o üz nahiyyəsindən dırnaq arası məhbus deyək. Məhbus tərəfindən vurulmuşdu. Mən bununla bağlı aidiyyatı üzrə müraciətlər etdim. 50 gündən sonra İnsan Hüquqları üzrə müvəkkil Ombudsman aparatı penitensiar xidmətdən aldığı cavabı mənə göndərib ki, Polad Aslanovun bədəninə baxış keçirilib və onun bədənində heç bir təzyiq, işgəncə izləri yoxdur. Halbuki yoldaşımın üzünü Anar Namazov, Nizami rayon prokurorluğunun müstəntiqi Anar Namazov gedib bir şəkil çəkmişdi. 50 gündən sonra penitensiar xidmət icazə vermişdi. Özlərinə lazım olanda penitensiar xidmət həmin dəqiqə icazə verir. Birini şərləmək lazım olanda penitensiar xidmət həmin dəqiqə icazə verir. İçəridə mənim yoldaşım əgər hər hansı bir qaydanı, qanunu pozsaydı, həmin dəqiqə penitensiar xidmət icazə verərdi, hər hansı bir müstəntiq keçərdi. Tez araşdırma aparardılar, ekspertiza təyin edərdilər. 50 gündən sonra mənə penitensiar desin, İnsan Hüquqları üzrə müvəkkil Ombudsman Səvinə Əliyeva desin ki, 50 gündən sonra hansı bir insanın üzündə yumruğun izi qala bilərdi. Və mən öz gözümlə gördüm ki, yoldaşım gözün altı nahiyyəsindən vurulub, üzü göm-göydü, boğazında, üzündə dırnaq izləri var. Və mətbuat xidməti Mehman Sadıqov da bunu təsdiq etmişdi penitensiar xidmətin ki, bəli, belə bir hadisə olubdur. Və baxın, insanlar öz hüquqlarını həbsxanada olan vətəndaşlarımız, siyasi məhbuslar öz hüquqlarını müdafiə etmək üçün azlıq aksiyası edirlər və azlıq aksiyası edən vaxtı da sonuncu çıxış yolu öz hüquqlarını müdafiə etmək üçün azlıq aksiyasıdır. Azlıq aksiyası edən vaxtı da onlara təzyiq olunur, onları dəli ilə bir otaqda saxlanılır, onların hüquqları pozulur və Ombudsman aparatı ancaq rəsmi cavablar göndərir. Penitensiyardan biz bunu aldıq. Mən müraciət eləmişdim ki, gedin, görün mənim yoldaşımın üzündə yumruq izləri varmı? Ombudsman aparatı amma getmədi. Beynəlxalq qırmızı xaç getmədi. Heç bir, mən müraciət edirəm penitensiyar xidmətə, sonra Ədliyyə Nazirliyinə, heç biri gedib orada özləri görmürlər bunu. Ancaq ötür-ötür oynayırlar və sizə göndəririk ki, sizin siz içəridə yumruq vurdurursunuz, məhbusu döndürmüsünüz, bu məhbusla bağlı bizə cavab verin. Yəni, hər zaman olduğu kimi, necə şərlənəndə mən müraciət edirdim baş prokurorluğa, baş prokuror DTX-ya müraciət edirdi, məktub ünvanlayırdı ki, Polad Aslanov barəsində həyat yoldaşı filan cür şikayət edib bizə, araşdırın. Necə, yəni, şərləyən qurum budur, həbs eləyən qurum budur, bu qurum deyəcək ki, hə, bağışlayın, mən səhv eləmişəm, Polad Aslanovun yoldaşına belə cavab verin. Yəni, hamısı bir-birinin, demək, ayağını basmırlar, hamısı bir-birinin istədiyinə əməl eləyirlər.
Çünkü siparişdir. Məhkəmələr də qapalı keçir hal-hazırda. Məhkəmələr də qapalı keçir. Deport olunan məhbusların məhkəmələri də tam qapalı keçir və bununla bağlı ailələr də hüquq müraciət ediblər məhkəmə hüquq şurasına və oradan cavab gəlir ki, biz açıq elan olunubsa heç bir məhkəmə qapalı keçə bilməz. Və mən çəkilişdə də canlı yayımda göstərdim ki, digər məhkəmə proseslərinə keçən vətəndaşlar, məhkəmə prosesi olan məhbusların ailələri keçir 10-15 nəfər, hətta özüm saymışdım canlı yayımda. Amma iminli siyasi sifarişli olan məhkəmələrə vətəndaşlar buraxılmır, hüquq müdafiəçiləri buraxılmır və burada isə yeganə məqsəd odur ki, məhkəmənin içində baş verənlərdən ictimaiyyətin, xalqın və beynəlxalq təşkilatların məlumatı olmasın və Almaniya səfirliyindən də hal-hazırda 1-2 dəfə gözdən pərdə açmaq üçün nümayəndə göndərdilər. Almaniya səfirliyindən də heç bir nümayəndə gəlmir. Dünən Mütəllim Orucovun məhkəməsi idi, gəlmədi. Bugün Vüsal Cəfər Mirzəyevin məhkəməsi də deport olunanlardan biri. Onun da məhkəməsinə gəlməyəcək. Bəli, Almaniya hökuməti də bunlarla razılığa gəlib. Sual edə bilərsiniz ki, bəs Almaniya demokratik ölkədir. Necə olur ki, Almaniya bunlarla razılığa gəlib? Gəlin onu da etiraf edək ki, Avropa Aşbanın nə qədər deputatları vardı ki, bizimkilər onları pulundan almışdı. Yəni, pulun ala bilməyəcəyi bu ölkədə demək olar ki, qüvvə yox, heç bir şey yoxdur. Və mən əminəm ki, Almaniya hökuməti də Azərbaycanın kürüsü qarşısında, pulu qarşısında necə deyim, tamah edib, aciz qalıb və ona görə də razılaşıblar və bu məhbusları, insanları da buradan həbs təhlükəsi ola bilirlər ki, həbs təhlükəsidir və göndəriblər Azərbaycana.